Hər vaxtınız xeyir olsun. Bir neçə saat sonra ABŞ paytaxtı Vaşinqtonda Azərbaycanla bağlı tədbir keçiriləcək. Əslində bunu Azərbaycanın tədbiri adlandırmaq çətindir. Çünki onun maliyyələşdirən Azərbaycan səfirliyi olsa da bu Yahudilərin Hanuka bayramının qeyd olması olacaq. Bu tədbir hələ keçirilməmiş artıq xəbər başlıqlarına düşüb və Amerika jurnalistlərini bununla bağlı maraqlandıran nədir? Və qeyd etməliyim ki, eyni zamanda tədbirin keçirildiyi saatlarda onun qarşısında daha bir ikinci bir aksiyada keçiriləcək. Bu isə Amerikada yaşayan Azərbaycanlıların və insan haqları təşkilatlarının birgiyə keçirdiyi etiraz aksiyası olacaq. Onlar nəyə etiraz edirlər və haqlı kimdir? Bugün biz hər iki qütbdən nümayəndə ilə söhbət edəcək. İlk müsahibimiz Azərbaycan millət vəkili və eyni zamanda xarici diaspor təşkilatları ilə yaxından işləyən Asim Mollazadədir. Asim, bugün Azərbaycan diaspora ilə bağlı məsələ gündəmdədir. Biz bir neçə saat sonra Vaşinqtonda bir tədbir keçiriləcək və həmin tədbirin maliyyələşdirənlərindən biri də Azərbaycanın Vaşinqtondakı səfirliyidir. Və bununla bağlı Amerika mətbuatı ciddi izləməkdədir və nəyə görə həmin tədbirin məhz Trump mehmanxanasında keçirilməsini sual edir. Sizcə bu təsadüfdürmü və ümumiyyətlə Trump otelinin seçilməsi nə ilə bağlıdır? Mənə elə gəlir ki, tədbirin mahiyyətinə diqqət yetirsək, bu özü-özlüyündə çox mühüm bir amildir. Azərbaycan, müslümanların çoxluğu olan ölkədə Xanukanı biz qeyd edirik və bu Azərbaycan xalqının ənənələri, Azərbaycan xalqının tarixi ilə bağlı olan bir amildir. Bilirsiniz ki, Bakıda hal-hazırda Şam ağacları bəzənir və Azərbaycan xalqı ənənəvi olaraq deməli, Christmas bayramını qeyd edir. Xanukanı biz qeyd edirik və bu özünlüyündə Azərbaycanın məhz rəngli mədəniyyətlərdən bəhrələnərək bir sıra xalqlara qarşılıqlı hörmət, fərqli dinlərin qarşılıqlı əməkdaşlığı və bir-birini zənginləşdirmə ənənəsi Azərbaycan xalqının çox böyük bir dəyəridir. Və mənə elə gəlir ki, ilk növbədə Azərbaycan səfirliyinin məhz hansı bayramı, necə, kimlərlə qeyd etməyi daha önəmlidir. Trump seçilməsə də, yəni bu binan, bu yer ona görə seçilib ki, o bir möhtəşəm yerdir. Yəni Trump seçilməsəydi prezident, dəcəm buna heç kəs diqqət yetirməyəcəkdi. Amma diqqəti mən çox istəyirəm ki, bu məsələnin mahiyyətinə biz Xanuka bayramını Azərbaycanlılarla Yahudilərin birgə qeyd eləməyinə yetirsək, daha düzgün olardı və bu tədbirin mahiyyəti də ondan ibarətdir. Yer mənə elə gəlir ki, sadəcə olaraq texniki bir məsələdir. Ya, bu yerlər fərqli də ola bilər və mənə elə gəlir ki, burada nəsə digər amilləri axtarmaq düzgün deyil. Əsməli, məsələ burasındadır ki, Amerika jurnalistləri artıq bir neçə gündür ki, Azərbaycan səfirliyinə əlaqə yaratmağa çalışırlar, bu əlaqə yaranmır və onların bu məsələni gündəmə gətirməsinin səbəbi odur ki, bu mehmanxanalar Donald Trumpa məxsusdur və bu eyni zamanda burada maraqları bu mehmanxanalar çoxdan Donald Trumpa. Hansı münaqişəsini Mən düşünmürəm ki, burada hansısa maraqların münaqişəsi var. Çünki Amerika Birləşmiş Ştatlarının qanunvericiliyinə uyğun olaraq ölkənin rəhbərliyinə gələn şəxs bütün öz deməli biznes şirkətlərinin idarə etməsini digər insanlara, yəni hansısa digər menecerlərə təhsil verir və Amerika Birləşmiş Ştatlarının dövlət maraqlarının qorucusuna çevrilir. Amerika tarixində dəfələrlə belə olmuşdur ki, zəngin şəxsiyyətlər ölkənin ən yüksək icra strukturlarına seçilmişdilər və onlar bu seçkilərdən sonra öz xalqına və dövlətinə xidmət edirlər. Mənə elə gəlir ki, burada bir digər məsələ də var. Məsələn, Azərbaycanın
Sevinç Hanım bitirir. Azərbaycanın Yahudilərlə birliği çok kızıqla Amerika'da Yahudi icması değil, Ermeni icmasının tarafından kızıqla kabul olunur. İran'a öz mənfi reaksiyalarını verir. Çünkü İsrail'in başnaziri Bakı'ya gelirken Azərbaycan-İsrail münasibetlerinin belə bir yüksek seviyyədə olmağı təbii olarak Amerika'da çok güçlü olan medyada büyük imkanları olan Ermeni diasporasını gücürlandırır. Donald Trump'la bağlı da biz bir şey müşahidə edirik ki, çok ciddi məğlubiyyata uğramış Demokrat Partiyası da bilirsiniz ki, hansısa özünün bərayət kazanmak için Donald Trump'a hücumlar başlayıb. Bu normal bir siyasətdə, mən elə gəlir ki, bəkəm onlara vaxt lazımdır ki, həm prezident seçkilərində, həm kongres və sinatda məqlubiyyətdən sonra bir balaca özlərinə gəlmək üçün, bəlkəm bu bir emosional reaksiyadır. Yəni, Azərbaycanın keçirdiyi tədbirə iki istiqamətdə mənfi reaksiya var. Ən əsas mənfi reaksiya təbii ki, erməni icması ilə bağlıdır və Azərbaycanın dünya yahudiləri ilə belə bir sıx əməkdaşlığı olmağı Ermənləri gücürlandırır və İranı da gücürlandırır. Çünki İran, Ermənistanın ən əsas sponsorudur və dəstək verən dövlətdir. Lakin mən istərdim ki, Sevinç Hanım ilk növbədə Azərbaycanın belə bir mədəniyyətlərin əməkdaşlığı, sivilizasiyaların və dinlərin əməkdaşlığı ənənələrinə diqqətinizi cəlb edəsiniz. Bu tədbirin Trump'ın deyil, digər yerdə də ola bilərdi. Sadəcə olaraq Trump'ın oteli yüksək səviyyəli oteldi və ona görə də diqqəti mən hansısa burada bir konflikt görmürəm. Əslində isə mən bir şey görürəm ki, Azərbaycan hər zaman yahudilərlə minillik bizim birgə yaşayış, birgə mədəniyyətlərin əməkdaşlıq qarşılıqlı hörmət və zənginləşmə ənənələri var. Onun üçün Xanuka bayramı Bakıda da qeyd olunacaq və Amerika Birləşmiş Ştatlarından, məsələn New York'dan, Los Angeles'dan, Kaliforniya digər şəhərlərindən Azərbaycanlı rabinlər gələrək Azərbaycan sinagogunda, sinagogun qarşısında möhtəşəm bayramlarında iştirak edərkən onlar və bizim Avropalı dostlarımızla bir məsələni qeyd edirlər. Bir məsələn Avropada, Strasburgda, Parisdə, Brüsseldə sinagoga girmək mümkün deyil. Amma Los Angeles'də sinagoga girmək üçün mən özüm dəfələrlə təhlükəsizlik xidmətlərinə keçmişəm. Hələ bir bu Fort Knox'a daxil olursam. Lakin Bakıda tamamilə fərqli mühit var. Aydındır, çox sağ olasın. Asim müəllim, mən bir şey soruşmaq istəyirəm. Deməli, ümumiyyətlə, bugünlər Azərbaycanın, eyni zamanda həm Azərbaycanın, həm Ermənistanın müstəqillik qazanmasının 25-ci il dönümüdür və elə bu həftə Ermənistan bu münasibətlə Vaşinqtonda ki, çox gözəl bir Carnegie mərkəzində də tədbirlər keçirməkdədir. Azərbaycanın isə müstəqilliyinin 25-ci il dönümünü qeyd etmək üçün bir dənə də olsun nümunə üçün tədbir keçirilmir. Biz siz Hanukanın bundan qabaq keçirdiniz, Yahudilərin bayramından keçirdiniz. Sevinç Hanım, sizin məlumatınız yoxdur, mənim məlumatım var. Mən özüm də başda Azərbaycanın 25 illiyinin keçirilməyi ilə bağlı tədbirdə iştirak edəmişəm. Hansı tədbirdir o, Asim müəllim? Olar mısınız? Kaliforniyada. Kaliforniyada biz deməli Azərbaycan müstəqilliyi sadəcə olaraq siz indi Ermənistanın ikinə diqqət yetirirsiniz. Çünki bu Amerika paytaxtında keçirilir. Amerikanın paytaxtında da keçirilib, mən bunu mətbuatdan görmüşəm və biz hətta Amerikanın bir neçə ştatlarında bunu keçirməyə çalışırıq. Çünki hal-hazırda bizim strategiyamız federal səviyyə deyil, onlar xanım mən fikrimi. Tək federal səviyyədə deyil, bir sıra ştatlarda da Amerika xalqına daha yaxın olmaq üçün ştatlarda, şəhərlərdə. Mesela mənim seçki dairəm Nəsimi rayonu San Diego şəhərində qardaşlaşmanın 5 illiyini qeyd elədik və bununla yanaşı Azərbaycan müstəqilliyinin 25 illiyi təntənəli surətdə San Diego Bakı Assosiasiyası da yarandı və təntənəli surətdə Azərbaycanın müstəqilliyinin bərpasının 25 illiyi qeyd olundu və Vaşinqtonda da bu olmuşdu.
Ve biz çok istedik ki Amerika'nın bir sürü statlarında bu olsun, şehirlerinde olsun. Brooklyn şehrinde, New York'ta, Brooklyn'de 25 illiyle bağlıydı Azerbaycan paytaxtı Sabail rayonuyla Brooklyn'in bilirsiniz ki onların da training projekti var. Bu orada da qeyd olunmuştu. Onun için bizim müstəqilliyimizin bərpası çok önemli bir gündü. Azerbaycan'da da bu çok tantanalı qeyd olunur. Vaktinde qeyd olunub, ama en esas bizim dövlət bayramımız, ben size hatırlatmak istedim ki, Azerbaycan'ın Cumhuriyet İstiqlal günüdür, 28 may. 28 may şərqin birinci demokratik dünyalı dövlətin quruculuq günüdür. Onun için Azerbaycan'ın esas milli bayramı 28 maydır. Lakin müstəqilliyinin bərpası da təbii olarak Azerbaycan'da ve xaricdə təntənəlidir, qeyd olunur. Siz bir təntənəlidir, qeyd olunur. Avstraliyada, təntənəli Avstraliyanın paytaxtında, Avstraliyanın parlamentinde Azerbaycan müstəqilliyinin 25 illiyi ile bağlı bir çok güzel bir tədbir keçirdik. Avstraliya-Azerbaycan asosiasiyasının iştirakı ile, parlamentin ve nazirlerin iştirakı ile. Onun için sizin bu sualınız biraz mənim aydınlığı, belki sizde yeterince məlumat yoktur Sevinç Hanım bu proseslerle bağlı. Ola bilər ki, mətbuatı izləməmişsiniz. Asim Əlim, bu sualı veren deyicə mən deyiləm bugün Azərbaycanın Vaşıqtondakı səfirliyinin fəaliyyətini və nə üçün Hanuka bayramını qeyd etməsini sual edənlər, beynəlxalq mətbuatı deyicə mən deyiləm. Bu olmuşdu artıq, yani ola bilər ki, indi Vaşıqtonda kimsə gerezmek kimse satırla münasibetleri birisi bunu Yahudi teşkilatları özleri de sual edirler ki neye göre Yahudi Kongresi bunu Azerbaycan səfirliğinden keçirmelidir ve eyni zamanda onu da sual edirler ki Trump'ın prezident seçilmesinden sonra onun otellerinde tedbir keçirme kararını veren ikinci ülke Azerbaycan'da. Ona birincisi ise Bahreyn'dir. Çünkü bunu ona göre gündeme getirirler ki Asim Məlim, yani belki bizim meseleni aydınlaştırmak lazımdır. Amerika mətbuatı Yahudi olan sözünün de öyle. Siz bir sual verirsiniz de onu kulaşmak istemirsiniz. Ben mesela Amerika'nın tanınmış rabini Wolfen'in fikrini bu meseleyle bağlı, Rabbi Abraham Cooper'in fikriyle tanışan dünem bu meseleyle bağlı. Ermenilerin bu ara bu sualları olup ve onlar nasıl büyük bir bayram kimi Hanuka ve Azerbaycan'ın böyle bir bayramını harda kesilmeyle nasıl olmayarak böyle bir hadise kimi kıymetlendirdiler. Yani ben 15 Amerika'nın yüksek seviyeli ve tanınmış hürmetli rabinlerin ve icmanın rehberlerini burada hansısa bir konflikt değil. Məhz Azerbaycan, İsrail münasibetlerine yüksek kıymet vermeyi ve Hanukanı Azerbaycanlılar tarafından qeyd eləməyə onlar çok yüksek kıymet veriblər. Onun için sizin dediğiniz fikirleri ise, yani mənfi fikirleri, mən Azbariz gazetinde Ankara'nın yaydığı məlumatlarda tanış olmuşam. Ona göre de mən öz fikrimi yeni de təkrar edeyim ki, bu tədbirin mahiyyətinə bakmak lazımdır. Asmanım, eyni zamanda tədbirin keçirildiği saatlerde onun karşısında Trump otelinde ise bir etiraz aksiyası olacak ki Azerbaycan'da siyasi dustaqları, siyasi məhbusları azad edin. Sizce bu tələblər haqlıdır mı? Sizce bunu yalnız ermənilər istəyir mi ki Azerbaycan'da siyasi məhbuslar olmasın? Esasen Azerbaycan'a karşı informasiya müxalifəsinde en esas bir amil ki insan hakları ona göre istifade edilir ki ermenilerin isteği ondan ibarettir ki Azerbaycan bir berber, Müslüman diktator ölçeği kimi ona imic yaratsınlar ve bu sebebe göre de Qarabağ ermenileri müstəqil dövlət hüququnu elde edebilsin. Bu strateji ermeniler tarafından çoktan müəyyənləşdirilib, son iller bunu sürətlə həyata keçirirlər ve biz bunun tek Amerika Birleşmiş Ştatlarında değil, Avropada da dəfələrlə şahidi olmuşu ve onların isteği məhz Azerbaycanla Qərbin arasında problemler yaratsın. Siz Ermənistanın
təntənəli 25 illiyi qeyd olunmağı barəsində danışdınız. Bəli. Lakin 25 il sonra Ermənistan öz müstəqilliyini tam itirmiş bir ərazidir. Rusiyanın hərbi bazasına çevrilib. Bugün eyni zamanda Duma, Azərbaycan ərazilərini işğal edir. Duma təsdiq edib, Ermənistan deməli Rusiyayla bağlı hava müdafiə sisteminin birləşməyi, hərbi hissələr artıq birləşib. Rusiya Ermənistanın strateji iqtisadiyyat istiqamətlərini bilirsiniz ki, nəqliyyat, enerji, ticaret, her şey artık Rusya tarafından özelleştirildi. Asim, mümkündürse bir Ermenistan... sual da size vermek isterdim. Ben çok özür dilerim sizin sözünüzü kestiğime göre bir sual da size vermek isterdim. Buyurun. Biz aynı zamanda siz... Sizden fikri ifade edemeye koymuşsunuz. Buyurun. Benim sanım. Əsməm, siz erməni lobisinin səylərindən danışırsınız. Eyni zamanda belə Amerika Birləşmiş Ştatlarında Dağlıq Qarabağın nümayəndəliyi var. Bu diplomatik nümayəndəlik deyil, bu mədəni nümayəndəlikdir. Amma eyni zamanda biz bilirik ki, bu nümayəndəlik çoxlu sayda, külli miqdarda ədəbiyyat çap etməkdədir, kitablar, filmlər hazırlamaqdadır. Amma Azərbaycan diasporunun səhləri daha çox tədbir keçirilməsinə, ziyafət verilməsi, konsert düzənlənməsi, yemək içməyə sərf olunur. Yəni, başqa sözlə desək, mən ifadəmə görə özür istəyirəm, bu sabahsı gün yemək içmək, yəni kanalizasiya sərf olunan bir pul mənamına, anlamına gəlir. Lakin özündən sonra kitablar qoymaq, çap etmək, broşurlar, əyani vəsait və filmlər hazırlanması. Belə, siz de şeker jurnalistiz. Belə uzun sual olmaz. Mən sadəcə olaraq... Sizce bu lobicilik səmərəlidir mi, Asim Məlim? Mən diqqətinizi sizin bu tədbirin məsələn mədəni mahiyyətinə çəkdim. Açıq sizə deyim ki, çox vaxt mədəniyyət daha hasanlıqla qapıları açır. Nəinki siyasi o siz dediniz külli miqdarda erməni zəngin, təcrübəli erməni diasporasının payladığı saxta kitablar. Açır mı mədəniyyət, qapıları? Azərbaycanın mədəni yapı. Azərbaycanın mədəni bilirsiniz ki, insanların ürəklərinə qapıları açır. Mən bu yaxınlarda məsələn bir neçə il bundan qabaq Qaqarayevin 7 gözəl baletinə Amerikanların, sadə Amerikanların, Amerika siyasətçilərinin, kongresmenlərin, senatorların reaksiyasını gördüm. Erməni təbliğatını o siz dediğiniz kitablarda və bərbər Türk Müslüman imicini dağıdan çox vaxt konsertdə 8 yaşlı gözəl Azərbaycan gözü Mozart'ı ifadə edirsə, bu erməni təbliğatını mədəni nöqtəyi nəzərdən ən güclü cavabdır. Bu, Azərbaycan millətvəkili Asim Molazadə idi. İkinci müsahibimiz isə elə tədbirin keçirildiyi saatlarda otelin qarşısında etiraz aksiyasını təşkil edənlərdən biri politoloq Ramiz Yunusdur. Azərbaycan hökumətinin sponsorluğu ilə, yəni ki, qismən orada iki təşkilat sponsorluq edir bu tədbirə. Onun biri Vaşinqtonda yerləşən Yahudi Asambleyasıdır. Onun o biri tərəfi isə Azərbaycan səfirliyidir. Mən sizə bunu rəsmən deyirəm, çünki rəsmə sənəd var. Rəsmi dəvətnamələrdə bu göstərilib. Yəni ki, bu göydən götürülməmiş söhbətlər deyil. Yəni ki, dəvətnaməni özüm oxumuşam, özüm görmüşəm. Və o dəvətnamədə bu qeyd olunur. Xüsusən ki, Azərbaycan səfirliyi bu co-sponsordur bu tədbirin. Və ona görə bizim üçün maraqlı. Sizcə təxminən söhbət nə qədər vəsaitdən gedir, Ramiz müəllim? Adam ki, bu həmçinin otelində bir zalın götürülməsi və nə qədər qonağa yemək içməyin verilməsi? Deməli, bunu əlbəttə ki, rəsmən bunlar heç kim buna boynuna almaq istəmədi. Yəni ki, bu bizim dostlarımız maraqlanırdı həm Azərbaycan səfirliyindən o haqda, həm Trump'ın otelində maraqlanırdılar ki, bu özəl tədbirin keçirmək üçün nə qədər vəsait ödəməsi barədə suallar ünvanlanmışdılar və əlbəttə ki, hamı boyun qaçır bu suala cavablardan, amma ki, bunu çətin deyil ki, bunu öyrənmək. Biz şəxsən bunu, orada prezident zalı var, harada ki, bu tədbir olacaq və o prezident zalının arenda vəsaiti təxribən 120 min dollar nə qədər? 120 min dollar? 120 min dollar. Və deməli, Azərbaycan səfirliyi bunun sponsorluğu, Azərbaycan səfirliyi, mən sizə açıq deyim, Azərbaycan səfirliyi pulu ödəyir.
O birisi isə Yahudi təşkilatı isə Banner'dir də. Yəni ki onlar öz label, öz adını verirler ortalığa. Çünki Azərbaycan səfirliyin nə label var, nə adı var, nə bir şey. Çünki burada məntiqsizlik ortalıqdadır. Çox adam elə başqa suallar verir. Bilmirəm indi o sualı. Gramis müəllim, yəni ki bunun Azərbaycan nə daxili var və nəyə görə Azərbaycan hökuməti Yahudilərin bayramını maliyyələşdirməlidir. Amma mən bilirəm ki eyni zamanda Amerika mətbuatında bu ciddi nəzarətində, ciddi diqqətindədir və neçə gündür ki Azərbaycan səfirliyi ilə bununla bağlı bir reaksiya almaq istəyirlər ki Bəhreyndən sonra yalnız ikinci dövlət Azərbaycandır ki Trampın otelində və Tramp prezident seçiləndən sonra onun otelində bu cür tədbir keçirməyi öz boynuna alıb. Yəni sizcə burada hansı bədniyyət ola bilər ki? Yəni tədbir üçün hansı bir yer götürülməlidir, elə deyilmi? Əlbəttə ki, siz tamamilə haqlısınız. Mən çox şadam ki, bugünləri bu geniş yayınıb mediada və bugünləri hamı ortalığa belə suallar doğurur. Bu hansı məntiqlə bugünləri müsəlman ölkəsi Yahudi bayramını sponsorluq edir. Maraqlıdır. Azərbaycan səfirliyi bugünləri böyük məbləqdə belə pulları hansı müsəlman bayramlarında bu Amerikada sərf edir? Ödəyib hansı tədbirləri? Amerikada müsəlmanlar da yaşayır. Amerika yüksək səviyyədə müsəlman bayramları da qeyd edir. Yəni prezident də bunu təbrik edir. Burada müsəlman cəmiyyətləri də var. Yəni ki müasir cəmiyyət onlar heç bu Yahudi cəmiyyətdən də uzaqda qalmayıblar. Yəni ki Amerikanın qanunlarına çərçivəsində fəaliyyət göstərirlər. Nəcəb Azərbaycan bu səfirliyi oralara belə böyük məbləqdə vəsait xərcləmir. Bizim bayramımıza, Qurban bayramını deyirəm. Sizcə Donald Trump'ın bundan nəsə bir qazanacağı var mı? Yəni çünki biz bilirik ki, bu qazanlar onunkudur. Lakin o yanvarın 20-dən sonra ABŞ-ın prezidenti olmalıdır. Yəni əgər vəziyyət dəyişməzsə, əgər yəni sizcə bu birbaşa onun cibinə getməsi hardasa bir rol oynayıbmı, bir faktordurmu məsələn otelin seçilməsində? Mən sizə deyim ki, otel onundur, əlbəttə ki. Və Azərbaycan ikinci bir dövlətdir, necə siz qeyd elədiniz, Bahreyndən sonra ki, hansı ki bu Trump prezident seçiləndən sonra həmin bu oteldə tədbir keçirdi. Baxın görək, Bahreyn bir də Azərbaycan. İki dənə belə ölkə ki, hansı ki insan haqları və o biri heç demokratik ölkələr deyil də. Yəni ki bu Fransa, İngiltərə orada keçirsəydi, bu biz başa düşərdik. İndi bunlar keçirdəndə ortalığa suallar çıxır. Nəcə bunlar böyük məbləqdə pul deyil. Bu Trump'ın özünə, Trump özünüz bilirsiniz ki, varlıq, amma bu onun şirkətidir, bu onun otelidir. Hər kəs gəlib orada, biz o birilər, biz bilmirək o birilər nə qədər pullar xərcləyir. Bu rəsmən dövlətdən söhbət gedir. İki dənə dövlətdir, onun biri də Azərbaycandır. Əlbəttə ki, Azərbaycan bu günləri çalışır yeni administrasiya ilə, hansısa yollar axtarır, yollar arayır. Çünki bundan qabaq siz bilirdiniz ki, Qades də lobby təşkilatı vasitəsilə onların demokratlarla böyük belə sıx əlaqələri vardır və bu nəticəni biz görmüşdük. Bugünləri bu Yahudi icması, Yahudi bu cəmiyyəti, mən sizə deyim, məsəl üçün, məlumat üçün, bəlkə dinləyicilər bunu bilmirlər, bunlar bilsələr pis olmaz. Məsəl üçün, son zamanlar bir neçə dəfə Azərbaycanın Xarici İşlər Nazirliyinin səfəri bu icma tərəfdən təşkil olunmuşdu və onu Azərbaycan üçün saymaq olar. Xeyri var, yəni xeyri var. Xeyri var, bunlar. Və ona görə, əlbəttə ki, bilmirəm, indi bunların əlaqəsi, səviyyəsi o qədər nəyə malikdirlər, John Podesta kimi, təşkilatı kimi, amma hər halda Yahudi lobbisi, siz özünüz yaxşı bilməlisiniz, bu Vaşinqtonun özündə və Amerikanın siyasətində, establishmentində böyük bir nüfuza malik olan təşkilatlardır. Və Azərbaycan hökuməti... Onun qeyri varsa və Azərbaycan bundan qazanırsa, onda siz nəyə görə buna etiraz edirsiniz? Söhbət ondan gedir, Azərbaycan qazansaydı, mən iki əllə tamamilə razı olardım. Amma siz bilirsiniz ki, bugünləri Azərbaycan, biz söhbət, baxın, bu gülməlidir, bu Amerikanı ələ salmaqdır. Çünki bu Xanuka ilk növbədə nə bayramdır? Bu bayram, dini Yahudi bayramıdır və bu azadlıqdan gedir. Yəni ki, dini azadlıqdan, bugünləri hal-hazırda neçə dənə siyasi məhbus həmin bu məsələyə görə siyasi məhbus olublar. Və bunu Amerikanın özü də bunu bilir. Amerika bunu bilə-bilə, Amerikanın paytaxtında belə tədbir keçirmək, bu biraz məntiqsiz deyil, bu Amerika biraz sataşmaq deməkdir, ələ salmaq deməkdir.
Ve bu bizim birinci etirazımızdır bu barədə. Yəni ki, biz bunu çatdırmaq istəyirik. Siz bunu bilməlisiniz, amma sizə bunu qeyd eləməliyim. Bugünləri bizlə yanaşı, azərbaycanlılarla yanaşı, bizim o qrupa, təşkil, biz, orada bir neçə təşkilat bu tədbirdə iştirak edir. Və orada bugünləri saat 5 gün 1000 nəfərə yaxın icazə alınıb, 1000 nəfərə yaxın 8 dənə yahudi qeyri-hökumət təşkilatı həmin bu assambleya yahudilər yahudilərə etiraz edirlər. Yahudilər burada yaşayan, onlara etiraz edirlər. Biz etiraz edirik, məsəl üçün, Azərbaycan hökumətə. Biz azərbaycanlılarıq. Biz deyirik ki, insan haqları orada putaplanılır, orada tolerantlıq yoxdur, bu yalan söhbətlərdir hamısı. Çünki tolerantlıq varsa, o tolerantlıq olmalıdır. Yalnız yahudilərə yox, xristiyanlara, müsəlmanlara, bir ilk növbədə bizim müsəlman vətəndaşlarımıza. Bu tolerantlıq yoxdur, deməli bu yalandır hamısı. Ramiz Bəyim, eyni zamanda bura heç bəsiz ki, Amerika mətbuatının da bu tədbir çox maraqlandırır və ilk növbədə Yahudi icmasının bu tədbiri olduğuna görə əlbəttə ki, bu xəbər başlıqlarında çıxacaq bu tədbir və mən bilmək istəyirəm ki, siz xəbər başlığında nəyin olmasını istəyirsiniz, hansı mesajın olmasını istəyirsiniz? Yəni, həmin tədbirlə bağlı etirazınız konkret nədən ibarətdir? Siz o plakatlara bugünlərə baxacaqsınız və bizim etirazlarımız orada ilk növbədə olacaq. Yəni ki, Azərbaycanda siyasi məhbusların ola-ola. 160 nəfər siyasi məhbus bugünləri son məlumatlara görə və bu rəsmi sənəd kimi həm Avropa Şurasında çatıb, həm də burada Amerikada dövlət qurumlara çatıb. Və bu ola-ola bugünləri belə tədbirlər Azərbaycan hökuməti ilə, Azərbaycan hökumətindən belə pul götürmək indiki prezidentin otelində, bu biraz bilirsiniz, çox iylənir. Bu o qədər də düzgün həm siyasi baxımdan, həm imic baxımdan, hər tərəfdən bu düz deyil. İkinci növbədə, siyasi məhbusların yanaşı o din məsələsi, bu Xanuxa ilə bağlı məsələsini mən deyirim. Çünki məsəl üçün, bu bugünləri BMT-də bu tədbir olsaydı, insan haqları ilə, Azərbaycan məsəl üçün BMT-nin təşkilatının üzvüdür. Bu dərdiyarı olardı, elbəttir ki, bu eləmək olar. Qoy orada olsunlar, yəni ki, 200 nəfər dövlət var orada. Amma burada bu söhbət gedir ondan ki, konkret Trump'ın otelində Yahudi icması Azərbaycan hökumətinin pulun hesabına Xanukanı keçirdir. Və orada Azərbaycan iqtidarı, hansı ki, bugünləri diktator rejimi kimi bütün dünyada tanınır, həm Avropada, həm Amerikanın özündə və onlardan pul götürürsünüz, bugünləri bu bayramı keçirdirsiniz və onları reklam edirsiniz. Bu hansı məntiqə uyğundur? Bu Amerikaya lazımdır belə şey. Və bugünləri, sonuncu, o 1000 nəfər ki, siz görəcəksiniz, əfsuslar olsun ki, hələ tədbir başlamayıb, biz sizinlə canlı yayındayıq da və mən o fiziki cəhətdən orada deyiləm. Və amma mən biləsiniz ki, bizim qrupamız, biz təşkilatçılardan biriyik və mən fəxr edirəm bundan. Söhbət ondan gedir ki, orada 1000 nəfər o yahudilər, etiraz edənlər və o plakatda orada 10 nəfər olmayacaq, 20 nəfər olmayacaq. Siz fikir verin, nə qədər adam gələcək ora etiraz eləməyə. Və bu böyük, bu mesajdır. Həm indiki iqtidara, Barack Obama'nın iqtidarına, hansı ki, həqiqətən böyük zərbələr vurub demokratiya Azərbaycan kimi ölkələrdə. Çünki bu ikili standartlar bax bugünə qoyub bizi Azərbaycanı. Və bugünləri bu ikinci mesaj bu indiki gələn yeni administrasiyasına. Siz indidən hələ ki inaqurasiyanı keçirmədiniz. Hələ ayın 19-da siz barədə 1-2 dənə məhkəmə olacaq. Siz bu ola-ola bu hansı hərəkətləri siz eləyirsiniz? Ona görə bugünləri hamı elə Trump'ın əleyhinə belə söhbətlər gedirdi. Həm Putin'in o dostunu bugünləri, dünənləri Rex adında birini dövlət katibi qoyublar. Amra deyir ki, amma bu Putin'in dostu. Onu hələ Kongres təsdiqləməlidir və onun doğrudan da təsdiqlərini təsdiqləməyəcəyini hələ zaman göstərəcək. Düz deyirsiniz, düz deyirsiniz. Mən də inanmıram ki, çünki respublikaçıların özləri, böyük bir lobbisi var orada, başda John McCain olmaqla, bunun əleyhinədir. Və mən ümid edirəm ki, onun namizədliyi oradan keçməyir. Aydındır. Çox sağ olun, təşəkkür edirik sizə. Bizimlə ektiraz aksiyasının təşkilatçılarından biri Ramiz Yunus söhbət edirdi. Tədbirin keçirilməsinə lap az qaldı. Bir neçə saat sonra Azərbaycanın Vaşinqtondakı səfirliyi öz qapılarını Amerikalı qonaqların üzünə açacaq. Onları burada şən bayram saatları gözləməlidir. Lakin tədbirə gələnlər eyni zamanda Azərbaycanda heç də hamının firavan yaşamadığı və 21-ci əsrdə 100-dən çox siyasi məhbusun həbsxanada olduğu barədə məlumatla ayrılacaqlar. Təəssüf ki, Azərbaycan reallığı
həm də budur. Salamat qalın.